Selamlar, ben Tosun Oyundan. Bugün sizlerle yeni bir videoyla karşınızdayım. Hem de yeni bir videodu, hem de yeni bir seriydi. Bu seriye devam edeceği uçaklar. Aslında bunu Agonlu oyuncusuna götürmüştüm. Aslında ben bunu oyuncu çoktan da oynuyordum. Burası Agonlu oyuncusunda oynadığını görüp bu oyuna hevesim arttı. Biraz da Agonlu oyuncuya göre oynuyorum. Belki bir vakit birleşerek bir ortak seri çekebilirim Agonlu oyuncuyla. Bu arada Agonlu oyuncusunun da linki aşağıda vereceğim. Yani kanala bakıp abone olmak isteyen orada bakıp abone olabilir. Yani o da bizim dost kanalımız kimi gedir. Onu dost kanala eklemedim çünkü yadından çıkmadı. Bir vaxt ayrıldım ki orada dost kanallarda yoktu. Yani aşağıdan söhbət çok uzatmadı. Yani aşağıdan söhbət çok uzatmadı. Bir defa müharibəmdə keçid eləyək. Buradan 15 nəfəri, 14 nəfəri bir yerə gedik. Bizdən də 15 nəfər oldu. Hani aşıqlar, bu seriyanda biraz elə belə vaxtını biraz uzadacağım. Çünki Mırt seriyadır. Bunu Mırt seriyaya kimi gedəcək yani bu. Yani kefinə vaxt istəyirsə onda oynayacaq. Və sizin kefinizdə vaxt istəyirsə onda oynayacaq. Hani aşıqlar, çox da uzatmadan. Bir dəfə ki, oha, yellowda adam yoxdur heç. Ona görə ma yellow yox o adımda. Ooo, bu yaşlılar deyil. Bunu dəyiş. Aha, qan sırası. Gangan style dan dan da dan dan da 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 dan. Ne istir kurşun dan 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 da. Ya Allah hep belasına gedirik bindi bir Allah meke ya da yazgıyam. Ağaz aha kökten kırıldı. Oba kimse vurdu. Aşağı oha oha adam o dedi onu onu kim vurdu onu inşallah götürebilir diye hiç götüremedik ulan biraz heyecanlıyım bu videoda çünkü ben MK burada oyunda qəşəng oynadım indi niye böyle pis oynuyorum bilmirəm. Çünkü uşaqlar çoxdan da oynamıram. Uşaqlar ben belə deyim. Bir oyun fikirləşin. Yani blokadi haqqında deyim. Oha. Oha. Ulan senin amına gözdü. Yani ben ananı avradım. Piç qurusu. İşte burada beyni bir çıkayım. Yani arkadaşlar günde her gün bir 2-3 video gelecek kanala. Bununla da biraz abone sayımızı inşallah artırabilir. Altıla. Altıla bilir. Biraz abone sayımızı altıla bilir. Yani arkadaşlar. Oha. Güya taraf gidiyor bu sefer. Güya taraf gidiyor. Güya taraf gidiyor. Bununla giderek yanına. Bununla gidiyor. Yavaş yavaş gidelim. Oha oha adam sniperle geldi. Ula adam bir tane vuramadı. Onuna vurdum onuna bas bası. Oha adam bazuka attı bazuka. Ulan ulan bunlar da bu güclü serverdi. Ha neyse uşaqlar. Server desen güclü serverdi. Çünkü bu ben oha. Sözümü bitirmeden vuruyor. De uşaqlar gözlüyün. Senin de ben. Ağaçlar tutmak lazım. O mənada yok da. Ağaçları korumak lazım elbette ki. Bu burada biraz Minecraft okşuyor oyun. Desen Minecraft çek, Minecraft da çekerdi yani problem değil. Oha, tek yerin altıyla gelir ama. Ulan
Gel buradan sen. Ulan adam düz tepeme koydu. Adam tepeden vurdu ama. Ben buradan bir tane sniper alıp gelim indolları. Odlayacağım. Gelin. Düz gedek, düz. Uşaklar bu arada 6 dakikamız geri getdi. Bu arada videoların baktım bile kısa tutacağım. Yani sıkılmayın hele de. Geldiniz bak hey bak örgüm valla bak örgüm. Bak öğren nasıl oynuyorlar. 5'e 2 gedirəm. Yani 5 dəfə öldürüftüler məni. 2 dəfə mən öldürmüyorum. Bak örgüm. Sənin kimi sniperle bir gülüye təpədən koymuram mən. Baya bir elden zaten. Oha. Adam yeri qazmış. İçinə girmiş. Oha oyun dondu. Oha. Oha. Tamam bu tepe yap tepe gidin. Neyse o geliyor. Opa nefis koydum ha. Ətağa ləzzət elədi. Oy belə. Bunu da mövzə çıkmak olur. Həmin o geçmək istəyir. Aa çıkmak olur. Tabi çıkmak. Oh hey kimsə beni buradan öldürəməz. Za panda da panda. Ulan oyun piksel satmıyor ya. Şey demek. Ne oluyor lan? O Dejun, Dejun geldi. Tanımıyorum ha kimdi. Zaf kırmızı kanat. Kırmızılarımdı bura. Bura bir adam çıkmıyor ve. Oy ağıllı. Ağıllı taşlar. Adam yok diye burada. Sağ ol taş kurulu. Bir yıldız kaydı. Oy hey. Heç mənə la oha düşmüşdüm az qalmışdı düşməyimə. Biraz buradan biraz oradan da dayır ayır. Abi biraz oradan biraz buradan olsa biraz oradan biraz buradan almış. Dejavu dejavu da adın. Çıx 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 birlikdə gedək çıx. Hələ bir level deyil dəsən. Oba adamlar tamam da. Tamam da şimdi yerine geldik. Oha evinin amına. Evinin amına koydum mu Noros bu çocuğu vuracaktım. Senin ben hilem. Gel sen. Gel sen. Gel sen cehennemde. İncidim. Yakında biraz ratata eləyə bilərəm. Yani ratata kısacası gedirsən. Çıx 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 vurursan. Dan da da dan. Bilməyənlər üçün dedim. Şöyle burada günə 2-3 en azı 2 video gələcək. Yani əmin olun. Məktəb vaxtına göre biraz daha en azıq videolar. Ama ondan sonra her gün gələcək. Çünkü şöyle mən bir adama oha. Oha adam vurur. Adam vurur ama hardan vurur. Adamın beynini deşdim. Beyninin kanını axdım. Sənin beynini. Oha oha. Adı sənin beyninin kanı. Bunu uzatı. Uzatı. Abi. Geçek gedirdim ama neyse. Bir de gedir. Ben olmasaydım bir yıldız kaydı. Na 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 na. Bilmeyenler için bunu da belədir. Bunu da noktaya nişan almak için. Oba. Baxıydım bura buraydım. Tepene benim buraydım. Ağal gel de bura. Ağal
Hemen ne uğraştır. Vurma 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 abi. Deməli çox üz vermə yetmə dönər qoyar götünə hesabı oldu. Hayda sən öyle səbləşir əmək olurum. Şöyler belki inanmayacaksınız ama mən bir oyunda 27-6 gedən adamım. Bir oyunda 27 dəfə öldürüb 6 dəfə ölən bir adamım. Əlbəttə ki ayda belki bir 3 ay bundan əvvəl başlamışdım oyunu bayağı bir oynamağa. Sonra amına koyacağım senin ağzındır. Hemen böyle bir şey gidelim. Adamı neçə dəfə koydum ölmədi. Oha düşəcəydim oraya. Düşsəm çıxa da bilərəm. Bir dəngimi qırılır. Qırılır. Bir dəqiq uşaqlar gözlüyüm. Uşaqlar bu əldə atır tamına. Mən başlayacağım ha. Oha adama neçə dəfə koydum ha. 3 çəl attım. 3 əl. 3 dəfə koydum. Öz dərəyinə sniperlə. Bu nədə sniper? Bu nədə sniper? Bu nədə sniper? İnsafınız ədalətiniz olsun. 3 dəfə nədə? 3 dəfə koydum. 3 dəfə. 3 dəfə oha adam ya. Mən varam ki. 3 dəfə koydum ha. 3-cü dəfə. 3 dəfə. 3 dəfə ekranın üzü təmiz tüpürcəkdi. Bu nə idi? Gül kimi. Sənin gül kimi. Adam axtarım gəlsin. Gəlməyəm bari yoxum gəlməyəm. Ulan anana ebinin anana. Uşaqlar sağın sağınlaq qalın. Hesab nəsədə 6'nın 12'yə. Mən mən 40'ın neçəyə gedən adamım? Mən 40'ın 3'ə gedən adamım. 40'ın 3'ə. 43. Yəni 43 yox ha. 40 dəfə öldürüb 3 dəfə ölən adamım. Hani uşaqlar sağ salmaq qalın videoya yaxşı baxın. Videomu bəyəndinizsə bəyəndin. Bəyəndin. Sonra yandaş düyümə basaq mənə dəstək olacaqsınız. Uşaqlar çox pis əsəbləşdim. Bu oros bu demişdim indim. Əsəbləşdim. Oha. Ulan videonu dayandıranda belə, dayandıranda belə öldürülür. 6'nın 13'ə. 6'nın 13'ə. Hani uşaqlar salın salınlıq qalın özləyə yaxşı baxın. Videonu bəyəndinizsə bəyəmə. Bəyəməsən sizə 10 yandaş düymə batak mənə dəstək ola bilərsiniz. Neyse uşaqlar hələlik. Özünüzə yaxşı baxın. Bay bay. Ne eləmək istəyirsinizsə onu eləyin kanalında. Yəni nə mənada? Yükləmələr baxmaq istəyir, yükləmə baxmaq mənasında deyirəm əlbəttə. Bir like eləməsinizsə like eləmə. Abunə olmaq istəyirsinizsə abunəyə basa bilərsiniz. Nəyəsə ki qalar. Sağ olun, sağ olun, qalın özünüzə yaxşı baxın. Bir sonraki videoda görüşmək ümidi ilə sağ olun. Hələlik bay.